Yalandan prezidentimiz çıxır orada, ay mən sözümün üstə dururam, ay mən cəmaatımı belə saxlayıram, elə saxlayıram. Hamısı yalandır. Azərbaycan Respublikasının 10% dolananı varsa o da onun qohumlarıdır, ətrafı vəssalam. 21 yaşında qızının bir 50 milyon manatlıq villası var. Hardan alıb onu? Mənim niyə yoxdur? Bir koma tapıram ayağımı, başımı belə qoyuram, ayağım çıxır çölə. Evin deyəm, kvadrat metri bir heylədir. İndi bu prezident yalan, ay mən o gün deyir, yanıb tökülməm. Deyir mən, yumurtadan başqa on başa iqtisaddan çıxır. Ancaq yumurta. Yendirir qaldırır. Yendirir. Düzün deyirəm, valla mən düz deyirəm. Səhv demirəm. Elə zaman yumurta yer, mən yumurta yeyə bilmirəm. Dünən getmişəm Zərfər Əliyev xəstəxanaya, bir aparat orada pis eləyib, bir aparat burada durmuşam, deyir mənə 10 manat ver. Dedim ay bala, olub verməyənin evi dağılsın, hardan alamaz.